Salam əziz uşaqlar, mən Günel Məmmədova. Bugün 3-cü sinif Namazovdan səhifə 6-nı işləməyə başlayacağıq. Demək uşaqlar, birinci tapşırıqda hərflərə uyğun ədədləri tap deyir. Baxın, burada əslində çox asandır. 72-dən 15 çıxırıq. Baxın, 72-dən 15 çıxırıq. A-nın cavabını tapırıq ki, 57-dir. Sonra aşağıda A-nın yerinə 57 qoyuruq. 57-nin üstünə 12 gəlirik. B-ni tapırıq. B bərabər də 69 olur. Sonra B-nin yerinə 69 qoyub C-ni tapırıq. 69 üstə gəl 11 C olur. Yəni C bərabər olur 80-ə. Sonra 80-ə C-nin yerinə 80 qoyuruq. 80-ə 29 çıxırıq. D-yə bərabər olur. D-ni də 51 tapırıq. Demək, sonra D-ni qoyuruq yerə. 95-dən 51 çıxırıq, Y-ni tapırıq. Y də bərabər olur 44-ə. Bu isə belə. Sonra keçirik bu biri tərəfə. Burada da eyni qayda ilə 23-ün üstünə 61 gəlirik, A-nı tapırıq. A bərabər olur 84-ə. Sonra A-nı gətirib yerinə qoyuram. Baxın, burada A çıxılsın 19-dur. Mən də A-nı tapmışam da 84. 84-dən 19 çıxacam, B-ni tapacam. B bərabər də 65 olur. Sonra B-ni qoyacam yerə. 99-dan çıxacam 65-ini, C-ni tapacam. C bərabər olur 34-ə. Sonra 34-ün üzərinə, yəni C-nin yerinə 23 gələcəm, D-ni tapacam. D bərabər olur 57. Sonra D-ni yerinə qoyub, yəni 57-ni qoyacam, üstünə 17 gələcəm, Y-ni tapacam. Y də bərabər olacaq 74-ə. Yəni burada eyni qayda ilə tapırıq, yerlərinə qoya-qoya axırda hesablayırıq. Sonra keçirik ikinci çalışmaya. A vurulsun 4 bərabərdir 56 olarsa, A vurulsun 5 vurulsun A üstə gəl 17 ifadəsinin qiymətini hesabla. Burada dəyişənli bir ifadə veriblər uşaqlar. Baxın, birinci tənif veribləri A vurulsun 4 bərabərdir 56. Burada mən A-nı tapıram. A-nı tapanda nə edirdim? 56-nı bölürdüm 4-ə. A bərabər olur 14-ə. A-nı tapdıqdan sonra gətirib burada A-nın yerinə, yəni 14 yazacağım. Baxın, burada hesablamışam. A-nın yerinə qiymətini qoyuram. 5 vurulsun 14 üstə gəl 17. Yəni 5 14-ə vuranda 70, 70-in də üzərinə 17 gələndə bərabər olur 87. Yəni çox asandır. Dəyişənli ifadədə yalnız A-nı tapdım və yerinə qoymaqla hesabladım. Sonra 3-cü çalışmaya baxırıq. İfadələrin qiymətini müqayisə elə. Burada uşaqlar, yəni bizi nə yoxlamaq istəyirlər? Məsələn, baxın, birinci tapşırıqda birinci vurma əməli olmalıdır, sonra toplama olmalıdır. Yəni bunu yoxlamaq üçün, baxın, burada mən hesablamışam yerə. 4 vurulsun 3, 12, 12-nin üzərinə 20 gələndə 32, 45-dən də 13 çıxanda 32. Demək uşaqlar, bunlar bir-birinə bərabər olur. Sonra 9 bölünsün 3, üstə gəl 10. Birinci bölmə əməli yerinə yetir. 9-u 3-ə böləndə 3, 3-ün üzərinə 10 gələndə 13. Demək bu tərəfin cavabı olur 13. Bu tərəfdə də 11 üstə gəl 12. 11-in üzərinə 12 gələndə 23. Əlbəttə ki, 23 13-dən böyük olduğu üçün işarəsini qoymuşuq. Sonra növbətiyə baxırıq. Belə qoyum, daha səliqəli görünsün. 45 çıxılsın 12. 45-dən 12 çıxanda 33 eləyir birinci tərəfimiz. İkinci tərəfimizdə də 2 vurulsun 5 üstə gəl 20. 2-ni 5-ə vuranda 10. 10-un üzərinə 20 gələndə 30. 33 30-dan böyük olduğu üçün işarəsini qoymuşuq. Sonra bu biri tərəfi də hesablamışam. 23 üstə gəl 17 bərabər olur 40-a. 25 bölünsün 5 bərabər olur 5-ə. 5-in üzərinə 38 gələndə eləyir 43. Yəni 43 40-dan böyükdür işarəsini qoymuşam. Sonra 45 bölünsün 5 9 eləyəcək. 9-un üzərinə 31 gələcəksiniz, 40 eləyəcək. Bu tərəfdə 42-dən 11 çıxacaqsınız, 31 qalacaq. Yəni 40 31-dən böyükdür. Sonra 33 üstə gəl 17, 50 eləyəcək. 4-ü 5-ə vuranda 20, 20-nin üzərinə 17 gələndə 37. 50 37-dən böyük olduğu üçün işarəsini belə qoymuşuq. Sonra keçirik 5-ci tapşırığa. 18-i 3 dəfə artırıb. Uşaqlar, 18-i 3 dəfə artırıb nə deməkdir? Yəni 18-i dəfə deyiləndə dəfə artırmaq, dəfə azaltmaq. Dəfə artırmaq deyəndə vurma əməli ağlınıza gəlir. Dəfə azaltmaq deyəndə bölmə əməli. Amma dənə artırmaq, dənə azaltmaq, artıq, vahid toplamaq çıxma. İndi bizdə dəfə dediyi üçün 18-i mən bir dəqiqə görək hardadır. Demək, hansı çalışmaydı? Aha, 5-ci çalışmaydı. 4 qaldı. Bir dəqiqə 4-ə baxaq. Deyirəm, axı nəsə səhv getdi. 24 ədədinin yarısı. 24 ədədinin yarısı nədir? Yəni 24-ü birinci bölməliyik 2-yə. 24-ü 2-yə böləcəksiniz. Baxın burada. Eləyəcək 12. Sonra deyir ki, onun 2 qatından.
Onun 2 qatı nə deməkdir? Yəni 24-ün 2 qatı 48-dir. Yəni onun yarısı deyir onun 2 qatından neçə vahid kiçikdir. Yəni 48-dən çıxacaqsınız. 12-ni alınacaq 34. Baxın, kisə isə oxuyuram bir də. 24 ədədinin yarısı. 24-ün tez yarısını tapdım ki 12-dir. Onun 2 qatından, 12 qatından 24-ü vurdum 2-yə 48, 2 qatında tapdım. Neçə vahid kiçikdir? 48-dən də çıxdım. 12-ni elədi 34. Sonra 5-cini oxuyuram. 18-i 3 dəfə artırıb. 18-i 3 dəfə artırmaq nə deməkdir? Yəni 18-i 3-ə vurmaqdır. 18-i 3-ə vuracaqsınız, eləyəcək 54. Aha, 54 aldırır. Hasildən 19 çıxsa. Yəni 54-dən də 19 çıxanda qalır 35. Yəni deyir ki, fərq neçə olar? Fərq 35 olar. 6-cı çalışmayı oxuyuruq. A-nın qiymətini verib 2 vurulsun 4, B-ni verib 36 bölünsün 4. Tez A-nı tapıram. 2 vurulsun 4 bərabərdir 8, B də bərabərdir 36 bölünsün 4 bərabərdir 9. Sonra burada yəni A-nı B-ni yerinə qoyuram. Baxın, bu ifadəni vermişdi mənə. A tapmışam 8, B tapmışam 9. A-nı yerinə qoydum 8, B-ni yerinə qoydum 9. 8-in üzərinə 9 gəldə 17, 5-i də 17-yə vuranda eləyəcək 85. Demək 6-cı tapşırığımız da belə. 7-ci çalışmaya baxıram. Şəhlanın 10, Saritelin 9, Nəzakətin 5 alması var. Onlar almaları bir yerə yığıb öz aralarında bərabər böldülər. Hər qıza neçə alma düşdü? Yəni uşaqlar, bax bu almaları toplayacaqsınız, böləcəksiniz neçə nəfərdilər? Şəhla 1, Saritel 2, Nəzakət 3, böləcəksiniz 3-ə. Baxın, mən harada hesablamışam? Aha, bir dəqiqə. Demək, hamısını yazmışam, hamısını topladıq. 10-un üzərinə 9 gəldik, 19. 19-un üzərinə 5 gəldik, 24. 24-ü də yenidən bölürəm bu 3 qıza, yəni 3-ə saylarına, hərəsinə 8 alma düşəcək. Sonra 8-ci tapşırığı oxuyuram. Şagird birinci gün kitabın 32 səhifəsini hər sonraki gün əvvəlki gündən 8 səhifə az oxudu. O 80 səhifəlik kitabı neçə günə oxudu? Baxın uşaqlar, birinci gün demək 32 səhifə oxuyub. İkinci gün 32-dən çıxacam 8, 24 səhifə oxuyacaq. Üçüncü gün 24-dən çıxacam 8, 16 səhifə oxuyacaq. Dördüncü gün 16-dan çıxacam 8, 8 səhifə oxuyacaq. Demək uşaqlar, baxıram. Demək, 16-nın üzərinə 8 gələndə eləyir 80. 32-nin üzərinə 24 gələndə 56, 56-nın üstünə 16 gələndə 72, 72-nin üzərinə 8 gələndə elə 80. Demək, doğru hesablamışıq. Sonra 9-cu çalışmaya baxırıq. 80 kilogram şaftalını hər birində 5 kilogram olmaqla yeşiklərə qoyub iki tərəvəz mağazasına göndərdilər. Birinci mağazaya 10 yeşik şaftalı gətirilmişsə, ikinci mağazaya neçə yeşik şaftalı gətirildi? Uşaqlar, bunda da diqqətli olun, əslində çətin deyil. Əvvəlcə bu 80-i, yəni kilogramı bölərəm 5 kilogram olmaqla görüb neçə yeşik lazım oldu. Demək, 80-i böləndə 5-ə eləyəcək 16 yeşik. Birinci mağazaya 10 yeşik göndəriblərsə, bu 16 yeşikdən 10-lu çıxacağım, qalacaq cəmi ikinci mağazaya 6 yeşik, demə 6 yeşik göndəriblər. Və sonuncu çalışmanı da oxuyuram. Tərəvəz mağazasını hər birində 18 kilogram olmaqla 3 yeşik alma, hər birində 9 kilogram olmaqla 4 yeşik şaftala gətirdilər. Mağazaya neçə kilogram meyvə gətirdilər. Uşaqlar, yenə birinci biz 18-i vurarıq 4-ə eləyər. 18-i vurarıq 3-ə eləyər 54 kilogram alma gətiriblər demək. 9-u vuraram 4-ə eləyər 36 kilogram şaftalı gətiriblər demək. 54 kilogram alma, 36 kilogram şaftalı. Sonra 54-ün üzərinə 36 gələrəm, cəmi 90 kilogram meyvə demək gətiriblər mağazaya. Uşaqlar, bu səhifəlik bu qədər. Növbəti səhifədə görüşərik. Hələlik.